Türkiyədə ötən gün yerli vaxtla saat 23:00-da lüks otellərin birində özünü başından tapança ilə güllələdiyi bildirilən və Türkiyə mediasının iş adamı olaraq təqdim etdiyi Nihat Əliyevin kimliyi aydınlaşıb. Kanal 13 Bakı Posta istinadən xəbər verir ki, Nihat Əliyev Sokar prezidenti Rövnəq Abdullayevin dayısı oğludur və Sokarda satış direktoru vəzifəsində çalışır. Artıq onun bu gün günorta saatlarında müalicə aldığı xəstəxanada dünyasını dəyişdiyi haqqında məlumat yayılıb. Qeyd edək ki, Nihat Əliyev Sokardakı fəaliyyətinə görə hər kəsə yaxşı tanış olan Anar Əliyevin qardaşı Rövnəq Abdullayevin dayısı Nüsrət Əliyevin oğludur. Nüsrət Əliyev də neft emalı zavodunda qaz sektorunun müdiridir. Anar Əliyevin qardaşlarından digəri Bədəl Əliyevin Sokar İnformasiya Texnologiyaları Departamentində satın almalar üzrə menecer vəzifəsində çalışır.